Salam əziz izləyicilər, mən Uğur Quluzadə, Drone uçuş idarəçiliyi və kodlaşması dərnəyində təhsil alıram. Bu gün sizə RC və onun növləri haqqında məlumat verəcəm. İlk öncə RC nədir ona baxaq. RC radio kontrollu, yəni radio ilə idarə olunan sistem deməkdir. RC sisteminin iş prinsipi ondan ibarətdir ki, istifadəçi pulta əmrləri verir və bu əmrlər siqnallara çevrilir. Sonra isə siqnallar radio dalğalar vasitəsilə ötürülür və sonra da RC cihazda bu siqnalı qəbul edib hərəkətə başlayır. RC sistemi 3 əsas hissədən ibarətdir ki, bunların başında transmitterlər durur, yəni digər adı ilə ötürücülər durur. Transmitterlər RC avadanlıqları işlədilməsi üçün istifadə edilir və kanal saylarına görə bir-birlərindən fərqlənirlər. Və RC avadanlıqlarının istifadəsi üçün minimum 4 kanal sayı kifayət edir. İkinci növbədə isə receiverlar, yəni qəbul edicilərdir. Bunlar nə işə yarayır? Transmitterdən ötürülən siqnalları qəbul edən qurğudur və bunlar da eyni zamanda özlərinin anten saylarına və kanal saylarına görə fərqlənirlər. Üçüncü hissədə isə mexaniki hissələr durur. Mexaniki hissələrdə motorlar, ECC-lər, yəni elektron speed controller və üçüncü növbədə isə servo motorlar və digər texniki hissələr dura bilər. Və RC-nin növlərindən danışmalı olsam, günümüzdə RC insanlar arasında geniş yayılmış bir hobbi sahəsidir və ekranda da onlara aid nümunələr görürsünüz. Bunlardan birincisi RC dronlar, ikincisi RC təyyarələrdir. Bunlar birlikdə adı RC aircraftlar, yəni RC uçuş avadanlıqları adlanır. Üçüncü hissədə RC maşınlar, dördüncü hissədə RC qayıqlar və beşinci hissədə isə RC robotlardır. RC dronlar müxtəlif sahələrdə istifadə edilə bilər. Bunlar xilas etmə əməliyyatları, kənd təsərrüfatı və hərbi strategiyalı sahələrdə istifadə edilə bilər. Günümüzdə ən geniş yayılmış dron növü FPV dronlardır ki, bunlar video və foto çəkicilərdə də istifadə edilir. İkinci növbədə isə RC təyyarələrdir. RC təyyarələr ən çox aerodinamikanı öyrənmək üçün faydalıdır və RC təyyarələrdə müxtəlif növlər vardır ki, bunlar benzinlə işləyən mühərriklər və elektriklə işləyən mühərriklərə aiddir. Üçüncü növbədə isə RC maşınlardır. RC maşınlar yarış və əyləncə üçün istifadə edilir və bəzən isə təhlükəli yerlərdə test sürüşləri üçün istifadə edilir. Və RC maşınların da müxtəlif növləri vardır ki, hazırda ekranda gördüyünüz off-road, yəni yolsuz şəraitdə sürülən maşınlardır və bunların pistlərdə sürülən növlər də vardır ki, bunlar touring carslar adlanır. Digər növlərimizdən biri də RC qayıqlardır. RC qayıqlar da eyni zamanda su üzərində yarış və əyləncə üçün istifadə edilir və bəzən isə sualtı mühitin öyrənilməsində də istifadə edilə bilər. RC robotlar isə zəlzələ, daşqın və digər tektonik hadisələr zamanı zərər çəkmiş insanları aşkarlamaq və onları xilas etmək üçün istifadə edilir. Bu qədər əziz dostlar. İnanıram ki, RC və onun növləri haqqında sizə məlumat verə bildim. Diqqətinizə görə təşəkkürlər, sağ olun.